Azərbaycanın xalq rəssamı Toğrul Nərimanbəyovun doğum günündə onun xatirəsinə həsr olunan ustad dərsi təşkil olunub. Ustad dərslərini rəssamın qızı, özü də tanınmış fırça ustası olan əməkdar rəssam Əsmər Nərimanbəyova keçirib. Toğrul Nərimanbəyovun yaradıcılıq üslubundan bəhs edən Əsmər Nərimanbəyova bildirib ki, onun parlaq, bayram ab havalı, insanı nağıllar aləminə aparan tabloları milli koloritlərlə zəngindir. O, indi dünyada ən məşhur Azərbaycan rəssamlarından biridir. Masterclass совпал с его днём рождения. Ustad dərsləri onun doğum gününə təsadüf etdi. Təsadüfən belə alındı, amma məncə çox gözəl oldu. Hansısa ideyanı çatdıra bilmək çox xoşdur. Məhz bu layihə ona görə gözəldir ki, bizim sahə hər kəsə, hətta həvəskar insanlara əl çatan olur. Onlar bir müddət hətta özlərini peşəkar kimi hiss edə bilər. Rəssamın sözlərinə görə bu cür ustad dərsləri yalnız təsviri sənət dünyasını kəşf etmək üçün faydalı deyil, eyni zamanda sənətsevərlərlə diyaloqda yeni şeylər aşkar olunur. Ustad dərslərinin əsas mövzusu kimi abşeron motivləri seçilib, tədbirdə iştirak edənlər maraqlı ideyalarını təsvir ediblər. Vətəndaşlarla işləmək və s. biraz olur, stres olur və rəsm çəkmək isə bu stresi biraz atmaq, eyni zamanda da başqa bir incəsənətin növü olduğuna görə çox maraqlıdır mənə bu. Dənizi təsvir eləmişəm, günəş, səma, sarımtıl səma. Xatırladaq ki, Azərbaycan və SSR-nin xalq rəssamı Toğrul Nərimanbəyov 1930-cu ildə Bakıda doğulub. Onun mənzərə, portret, monumental boyakarlıq, illüstrasiya və teatr rəssamlığı kimi müxtəlif sahələrdə yaratdığı əsərlər mövzu və janr rəngarəngliyi özünə məxsus üslubu ilə fərqlənib. Xalq rəssamı ömrünün son illərində Fransada yaşayıb və fəaliyyət göstərib. 2013-cü ildə Parisdə vəfat edən xalq rəssamı orada dəfn olunub. Vəfa Şəhlayı, Leyla Qurbanova, Rüfət Ələkbərov, CBC.